17 günə yaxın ECMO cihazına bağlı olan əməkdar artist Bəhram Bağırzadəni dünən saat 11 radələrində sözü gedən cihazdan ayırıblar. Bu barədə məlumat verən ürək damar cərrahı Rəşad Mahmudov bildirib ki, ECMO cihazının istifadə müddəti 2-3 həftədir. Bu müddətdən çox qaldığı halda pasiyentin səhətində başqa fəsadlar yarana bilər. Hazırda süni tənəffüs aparatı vasitəsilə əməkdar artist oksigenlə təmin edilir. Həmçinin ağciyərlərinin rentgen görüntülərində son bir həftədə müsbətə doğru dəyişikliklər müşahidə edilir. Dərmanlar vasitəsilə dərin koma vəziyyətində yatızdırılan Bəhram Bağırzadənin hələ ki komadan oyandırılması cəhdi düşünülmür. Hazırda ehtimal edilən bakteriyal superinfeksiyalar nəzarətə alındıqdan sonra qarşıdakı 3-5 gün ərzində bədənin bütün orqanlarına öz ağciyərləri vasitəsilə kifayət qədər oksigen təminatı müşahidə olunarsa, eyni zamanda ağciyərlərində bugünə qədər izlənilən müsbət dinamika davam edərsə, komadan oyandırılma və süni tənəffüs aparatından ayrılma planı qurula bilər. İntensiv müalicəsi davam edən Bəhram müəllimə tibbi nöqtəyi nəzərdən ehtiyac olan bütün müalicələr tətbiq olunur. Lakin gedişatın nəticəsi barədə indidən dəqiq məlumat vermək əfsuslar olsun ki, mümkün deyil. Bu mərhələyə qədər olan tədbirlər uğur kimi sayıla bilər, amma ağciyərin bundan sonraki fəaliyyəti zamanla özünü göstərəcəkdir.